Salam, YouTube kanalıma xoş gəlmişsiniz. Bugün sizdən gələn və özümə də çoxlu gələn əsas sualları toparlamışam, yığmışam və bir yerdə həmin suallara cavablar verəcəyik. Deməli, ona görə də başlayırıq ilk sualımızdan. Əsasən qadınlardan gələn suallardan biridir və bu məşqlə o qədər də əlaqəsi olmayan və işi başqa olub sonradan gələn insanlar həmişə bu sual mənə verirlər ki, əgər bir qadınamsa və trenajyorla məşğul oluramsa, ağırlıq qaldırıramsa, əzələlərim kişilər kimi böyüyəcəkmi və onlar kimi çıxacaqmı? Yəni, adətən deyirlər ki, qaçaq olmaq istəmirəm da, yəni el arasında elə deyirlər, qaçaq olmaq istəmirəm. Təbii ki də belə bir şey mümkün deyil. Çünki sizin testosteron səviyyəniz və estradiol səviyyəniz kişilərlə tamamilə fərqlidir. Və bizi fərqləşdirən də zaten bu hormonlardır. Kişiləri kişi edən, qadınları qadın edən bu hormonların balansıdır. Bizdəki testosteron səviyyəsinin aşağı olmağı və estradiolun yuxarı olmağı ilə nəticələnən bədən formamızda ağırlıq qaldıraraq əzələ kütləsini o qədər yığmağımız təəssüf ki, mümkün deyil. Kaş olsaydı, amma mümkün deyil. Biz sadəcə arıqlaya bilər və sıxlaşıb relief götürə bilərik. Bu qədər. Yəni, onlar qədər böyük əzələ kütləsinə sahib olmaq ya da ki, onlar qədər çoxlu güc toplamaq təəssüf ki, qadınlarda mümkün deyil. Təəssüf ki, deyirəm, amma yaxşı ki də bəlkə də mümkün deyil. Qadınlarda zəriflik yaraşır. Kənardan müxtəlif maddələr alaraq, qarmonlar alaraq, kurslar edərək təbii ki də kişilərin testosteron səviyyəsinə müəyyən qədər yaxınlaşır və onlar qədər böyük əzələ kütləsinə sahib ola bilirlər. Amma bu bizə lazım deyil, təbii ki də sağlam da deyil heç. Gəlirik ikinci sualımıza. Əzələ yığmaq üçün hər gün məşq eləmək lazımdır. Zaten əgər məşqə başlamısan, təzə başlamısansa və biraz belə bu haqqda biraz araşdırma etmisənsə, sənin üçün çıxarılan məşq proqramında da onsuz da 3 günlük məşq proqramı verir. Həftədə 3 dəfə etmək şərti ilə. Bu vaxt arada düşür, bir gündən birə düşür təxmini. Bir dəfə arada 2 gün fərq olur. Yeni başlamısansa və bu sənin ilk məşq təcrübəndirsə, həftədə 3 dəfə sənə maksimum olduqca kifayətdir. Onu splitlərə bölürsən, əzələ hissələrinə bölürsən və özünə uyğun şəkildə edirsən. Amma sən illərdir və uzun müddətli məşq edirsənsə, zaten 3 dəfəlik sənə kifayət olmayacağını və yetməyəcəyini bilirsən. Və həftədə maksimum 5-ə, 4-ə, bəzən 6-ya çıxardırlar. Əgər professionalsansa və podium vaxtı yaxınlaşırsa ya da podiuma çıxmaq istəyirsənsə, bu zaman hətta hər günə belə çıxa bilər. Hətta Avropada Mr. Olimpiyalar, bilirsiniz ki, bütün işi bu olan insanlar gündə 2 dəfə, həftənin 6 günü məşq edirlər. Səhər və axşam olmaqla bərabər 2 dəfə gündə məşq edirlər. Ona görə də həftədə əgər sən sadə bir insansansa və məqsədin gələcəkdə Mr. Olimpiya olmaq deyilsə, həftə 3 dəfə 1 saat məşq etmək sənin üçün maksimum verimli və kifayət deyə düşünürəm. Keçirik 3-cü suala. Bu sual da çox gəlir mənə. Qarın hissəsindəki yağların əriməyi və pres etməklə bağlı. Crunch etməklə, qarın əzələsi işləməklə təəssüf ki, bizdə preslər yarana ya da ki, qarın hissəsinə arıqlatmaq mümkün deyil. Siz pres işləyərək hətta qarın bölgənizi, yəni bel bölgənizi, qum saat deyilən o formanı poza bilərsiniz. Necə yəni? Əgər bizdə üst hissədə yağ qatı varsa, su qatı varsa, bu hissə bizdə simit bölgəsi qalınca və biz durmadan ora işləyiriksə qarın əzələsi üçün ya da oranı arıqlatmaq üçün, altdakı əzələləri nisbətən böyüdürük və üstdəki yağla bir yerdə o qarşıya özünü atmağa başlayır da. Yəni, məntiq olaraq da düşünəndə altdakı bu əzələ kimi düşünün, bunu yağ düşünün, bu böyüdükcə bunu qabağa atır və bizdəki qarın hissəsi daha qalın görsənməyə başlayır, belin incəliyi itir. Biz qarın əzələsini nə vaxt işləyirik? Defisit yaradırıq, kardiyolarımızı edirik, çəkini atırıq və bu hissədəki yağlar əridəndən sonra artıq qarın əzələsi işləməyə başlayırıq ki, oradakı o xətlər, o incəlik, o pres görüntüsü bizdə artıq çıxsın. Məşhur belə bir söz var, yəqin bilirsiniz, deyir ki, pres zalda yox, mətbəxdə hazırlanır. Həqiqətən də əgər preslərinizin görsənməyini istəyirsinizsə, qarın hissənizin incə olmağını istəyirsinizsə, mütləq şəkildə diyet, pəhriz saxlamaq lazımdır. Defisit yaratmaq lazımdır. Və bunu 1 ay, 2 ay yox, bunu bir həyat tərzi halına gətirmək lazımdır, sağlam yaşayışı. Keçirik digər kritik suala. Yağ əzələyə çevrilə bilərmi? Bu, ən beginner sual səviyyəsidir, yəni ən beginner sual səviyyəsidir. Və artıq idmanla məşğul olmayan insanlar belə bilir ki, yağ əzələyə çevrilmir təbii ki də. Belə bir şey ola bilər uşaqlar.
2 dənə fərqli ayrı toxumadır. Yağ toxuması tamam başqadır, quruluşu əzələ toxuması tamam başqadır. Əzələ toxuması liflərdən ibarətdir. Yağ toxumasının DNK quruluşu isə tamamilə fərqlidir. Yağ qatı adətən əzələ lifinin üzərində olur və əzələ inkişaf edən, böyüyən bir parçamızdır. Yağ isə parçalanaraq bədənimizdən çıxan və yox olan bir hissədir. Yəni ki, biz məşq etdikcə yağ əzəliyə çevrilmir təbii ki də. Biz sadəcə olaraq altdakı əzələni böyüdürük, yağı isə itiririk və düşünürük ki, bu hissə dolur, dərinin altı dolur, deməli yağ əzələyə çevrilir. Yox, təbii ki də, sadəcə əzələ böyüdü, yağ yoxa çıxdı, itdi və bu qədər. Həmin hissə, biz dərinin altındakı həmin hissəni doldurmuş olduq. Digər suallardan biri də axşam yemək yemək kökəldir ya da ki, müəyyən saatdan sonra yemək yeməyək, yemək dayandıraq, arıqlayacaq. Müəyyən əslində tibbi olaraq və elmi olaraq fakt budur ki, sənin axşam yemək yeyib yemədiyin, sənin kökəlbi arıqlamaqla heç bir təsiri yoxdur. İstəyirsən saat 12-dən əvvəl yemək yat, əgər kalori defisitin yerindədirsə, yenə arıqlayacaqsan. Yəni ki, bunun sənin çəki atmaqla heç bir təsiri yoxdur. Əsas olan gündəlik gün ərzində olan sənin yaratdığın kalori açığıdır, nə qədər kalori qəbul etmirsən və nə yemisən, əsasən nə yemisən. Amma mən belə düşünürəm ki, bu mənim şəxsi fikrim və şəxsi təcrübəmdir. Mən fikirləşirəm ki, bizə elm nə qədər bunu desə də, hər insanın bədənində dəyişiklik göstərdiyi kimi, müəyyən bir saatdan sonra yemək yeməmək insan bədəni üçün həqiqətən yaxşı təsir bağışlayır. Bu əsasən quruma dövründə olan, yəni quru bədən istəyən insanlar üçün daha çox keçərlidir. Əzələ relyefləri qalsın, amma daha çox quru olub fikrindəsinizsə əgər, axşam müəyyən bir saatdan sonra yemək yeməmək önəmlidir. Yəni, okey, istədiyin qədər su iç, çay iç, problem yoxdur. Amma bədənə yemək keçəndə sanki o sulluğu saxlayır bədən müəyyən bir müddət. Ona görə də nisbətən hardasa bu fikrinə razı deyiləm. Mən fikirləşirəm ki, axşam 7-8 ərəfəsindən sonra biz qida olaraq nəsə qəbul etməməliyik. Fərqi yoxdur. Alma ola bilər, bəzən qatıq yeyirlər axşam çiya toxumundan və s. Bu ola bilər. Yüngül yemək belə olsa, məncə 8, maksimum 9 iradələrindən sonra yemək qəbul etməmək yaxşıdır. Həm metabolizmanın dincəlməyi üçün, mədə-bağırsaq sistemimiz dincəlsin, metabolizmamız istirahət eləsin, daha rahat yataq, şişkinliklər olmasın, qarın hissəsində şişkinlik olmasın. Bunu istəyirsinizsə müəyyən bir saatdan sonra məncə qida qəbulu dayanmalıdır. Yəni, bu bədənin də bir istirahətə ehtiyacı var. Növbəti suala keçirik. Növbəti sualımı oxuyum bir dənə. Kardiyo daha çox yağ yanır, yoxsa ağırlıq məşqi? Bu da məncə ən məntiqli və yerində suallardan biridir. Məqsədimiz yağ yandırmaq, çəki atmaq və qurumaqdırsa, hər ikisini bir yerdə etməliyik. Kardionda, ağırlıq məşqində bir-birindən ayırmaq olmaz. Biz həm sıxlaşmaq, yəni ki, bizdə dəri sallantısı olmasın, bədənimizə yumşaqlıq olmasın deyə mütləq kardionu və ağırlıq məşqini kompensasiya etməliyik, bir yerdə etməliyik ki, daha çox effektiv olsun. Ağırlıq məşqindən sonra, yəni ki, biz ağırlıq məşqinə başlayırıq və kardionu əlavə edirik. Ağırlıq məşqi zamanı metabolizma sürəti daha çox artır. Yağ yandırma prosesində daha çox effektiv iştirak edir, uzun müddətli iştirak edir. Təbii ki də kardionun ən böyük dəstəkçisidir. Ağırlıq məşqi zamanı əzələlərimizin inkişafı, əzələlərimizin hərəkəti, oyadılması bizim metabolizma sürətimizə çox böyük təsiri var və çox effektiv təsiri var. Bilirsiniz ki, arıqlamaq üçün də metabolik sürət və metabolik genetika çox önəmlidir. Ancaq bununla bir yerdə kalori defisiti yaratmaq və kalori açığı oluşturmaq üçün kardiyo da çox vacibdir. Buna görə də hər ikisini bir yerdə vaxtları çox aşırı uzatmadan bir yerdə eyni şəkildə etmək lazımdır. Amma onu deyim ki, kardiyo edəndə o şəkildə geyinməyin, xahiş edirəm. Qara böyük paltarlar geyinərək arıqlayacağınızı düşünürsünüzsə, sizə pis bir xəbərim var. Belə bir şey olmayacaq. Şey var hələ, streç bədənlərini bağlayanlar var. Hə, mən onunla bağlı bir şey danışacağım idi. Mənim bir tələbəm var idi. Buradan onu öpürəm çoxlu. Sabişim mənim. O mənə, biz bir dəfə məşq eləyirik, mənə söhbət eləyir. Deyir ki, Fidan, bilirsən, deyir, mən o vaxt arıqlamaq üçün bədənimin hər yerinə deyir, streç eləyirdim. Streçi bağlayırdım hər yerinə, belimə, boynuma, qoluma, ayağıma. Sonra üstündən o qalın paltar geyinirdim. Başlayırdım qaçmağa, çıxırdım qaçmağa. Bir gün qaçanda bayılıb. O qaçır, tərləyir, tər burada qalır, ürəyi dözmür də. Ürəyi o qədər sürətli atmağa başlayıb ki, və təsəvvür ki, məşq etməyən adam riski qaçmağa çıxır. Qaçmaq da yüksək, high temp bir şeydir. Ürəyi orada biraz ona naqurska eləyib, yıxılıb. Ona görə o streç filmləri falan özünüzə bağlayıb biabır eləməyin özünüzü, xahiş edirəm.
Düzdür, bu biabırçılıq deyil, məlumatı öyrənəndən sonra etsəniz biabırçılıq sayılır. Bilməyənə qədər heç bir problem yoxdur, amma həqiqətən o qalın paltarların, o streçlərin, hələ o daroşkada qaçmağın, o şəkildə qaçmaqla arıqlamayacaqsınız. Bunun heç bir mənası yoxdur. Sadə templi və yüksək qaldırırsınız daroşkanın qabağını 0.7 təkər kimi. Deməli, buradan çıxartdığımız nəticə nədir? Kardionu və ağırlıq məşqini mütləq şəkildə bir yerdə edirik ki, bizdə müəyyən dəri sallanmaları, dəri sıxlığında problemlər, belə ətimizdə yumşaqlıq və s. ya da metabolik sürətdə azalma olmasın. Həm də kardio sizin ürək sağlamlığınıza çox üstün, yəni ki, mükəmməl təsir eləyəcək. Fikir verəcəksiniz ki, artıq yorulmuşsunuz gəzəndə, təngi nəfəs olmuşsunuz pilləkən qalxanda, özünüzü həmişə gümrah yaxşı hiss eləyirsiniz. Bunun üçün kardio əsas birinci şərtdir, hətta deyərdim ki, mən. Ən sevdiyim suallardan biri acılıqla pəhriz daha sürətli arıqladır. Bəzi məşqçilər deyir ki, yəni bəzi dietoloqlar, hətta dietoloqlar deyir ki, ac qalmaq olmaz, acılıqla bəs arıqlamaq olmaz, özünüzü yalandan ac saxlamayın və s. Bu müəyyən qədər 80% düzdür deyərdim ki, yəni çox ac qalmaqla arıqlaya biləcəyinizi düşünürsünüzsə, tamamilə səhv fikirdəsiniz. Siz sadəcə sağlamlıq problemləri edinə bilərsiniz çox ac qalaraq arıqlamaq istəsəniz. Gündəlik yemək yemirsiniz, müəyyən nə bilim enerji içkiləri ilə, kofe ilə, onunla buna yola verməyə çalışırsınızsa, böyük ehtimalla baş gicəllənməsi, qan şəkərində oynama, təzyiqdə oynama, gözdə qaraltı, baş ağrıları, bədən ağrıları, xroniki yorğunluq, bunların hamısından salamlaşın və dostlaşın. Çünki bunlar gələcək mütləq şəkildə. Balanslı bir pəhriz proqramı düzəltməlisiniz. Məsləhət görərdim ki, məşqçidən alasınız. Dietoloqların yazdığı proqramlar məni açmır açığı. Yəni buradan dietoloqlardan üzr istəyirəm, amma bizlə o qədər də uyğun gəlmir onların yazdığı proqramlar. Məşqlə bir yerdə proqram yazanlar öpürəm onlar ürəkdə. Amma bəzi dietoloqlarla mən rastlaşmışam ki, onlar deyir idman etməyin. Onu nə görə idman etməyin, onu da sizə deyim. Məşq zamanı bizdə yağ yandırılır və əzələ kütləsi qazanılır. Bu qədər yağla, bu qədər misal verirəm, bu qədər əzələ kütləsi eyni çəkidədir. Siz tərəziyə çıxanda tərəzidə bir dəyişiklik olmur. Tərəzidə hansısa bir gözdən görülən əsas fərq olmur. Çünki siz yağ itirmişsiniz, amma əzələ kütləsi qazanmışsınız. Amma güzgüdən baxanda ya da paltarlarımızda, metrədə bizdə ciddi fərq olur. Yəni ki, biz sıxlaşırıq, yığılırıq, incəlirik. Amma tərəzidə tutam ki, yenə oxşar çəkiyə yaxın çəki göstəririk. Bu sizi yanıltmasın qəti şəkildə. Və dietoloqların məşq etmə, amma pəhriz saxla deyən dietoloqlarına mütləq şəkildə maksimum sürətdən qaçırsan ondan, deməli o hələ o levelə çatmayıb sənə. Desin ki, idman elə onunla bir yerdə pəhriz saxlaya və s. Bu tamamilə yanlış bir yoldur. Deməli, acılıqla pəhriz məsələsinə gələndə isə mən fikirləşirəm ki, arıqlama dövründə olan hər insan müəyyən bir acılıq hiss eləməlidir pəhrizində. Əgər sən biraz belə acılıq hiss eləmirsənsə gün ərzində, biraz deyirəm ha, baxın, biraz belə acılıq hiss eləmirsənsə, deməli, harası səhv eləyirsən. Defisit yaradanda çünki sənin müəyyən aldığın kalori var da, tutam ki, gün ərzində 2000 kalori. Sən amma defisit üçün almalısan 1500 kalori. O 500 kalorinin acılığı yüngülvari belə altdan gəlməlidir də, isti-isti. Amma sən onu hiss etmirsənsə, deməli, sən harasa artıq bir şeylər yeyirsən, karbonhidratında ola bilər bu adətən və mütləq şəkildə protein miqdarını düzəldirsən, öz çəkinə və bədənə uyğun protein miqdarı alırsan, gün ərzində mütləq şəkildə tərəvəzlərinə fikir verirsən, önəmsəyirsən, alırsansa vitamin, yəni çöldən tabletka şəklində qəbul edirsənsə vitaminlər, omeqalar, supplementlər, bunları qəbul edirsən. Sadəcə olaraq həyat tərzi dəyişirsən, makro-mikrolarını hesablayırsan, bunlara fikir verirsən və boş karbonhidratlardan qaçırsan. Yəni, demək istəyirəm ki, tamamilə acılıq hiss etməməlisən, amma tamamilə toxluq da hiss etməməlisən. Bunun arasında bir yerdə olmalısan, müəyyən yüngül bir aclıq olmalıdır. Hətta dində belə bir kəlam var ki, masadan tam doymadan qalx, bu idmanda çox vacibdir. Yeməkdən tam doymadan qalxmalısan, yəni o doyğunluq hissi tam olmamalıdır. Deməli, gəldik əsas son kritik sualımıza. Bu bizim artıq son sualımızdır. Supplementlər nə işə yarayır və nə qədər qəbul etməliyik ya da hansılar qəbul etməliyik və s. Supplementlərin içində ən işə yarayan və məni məsləhət gördüyüm kreatindir. Amma kreatinin hardan aldığınıza və keyfiyyətinə mütləq önəm verir. Bəzi kreatinlər həqiqətən boş olur və onu içməkdənsə içməmək daha məsləhət olur. Kreatin məncə əsas supplementlərdən biridir. Daha sonra protein tozu gəlir, daha sonra digərlər. Deməli, protein tozuna nəyə önəm veririk? Baxır, bizim məqsədimiz çəki almaqdır, yoxsa çəki verməkdir. Çəki vermək üçün hamı bilir ki, izolar istifadə olunur, whey istifadə olunur.
çəki almaq üçün fərqli protein növləri var. Mümkün qədər az istifadə etməyinizi məsləhət görürəm və mən özüm də 1 ildir artıq da, yəni yarışdan 1 il keçmiş olar, hə Nadir? 1 il keçib yarışdan. Mən yarışdan sonra heç bir kənar toz toz dediyim supplement tozlarına söhbət gedir. Heç bir kənar toz istifadə etməmişəm. Yarışdan sonra demək olar ki, nə kreatin, nə protein tozu, nə BCA, arginin və s. heç birini içməmişəm. Sadəcə omeqalar, digər tabletka vitamin supplementlərə yönəlmişəm müəyyən bir müddət. Protein tozları isə gündəlik istifadəyə uyğundur. Nə zaman istifadə edirsiniz? Nə vaxt ki, gün ərzində protein miqdarını tamamlaya bilmirsiniz, onda yönəlmək olar. Bunun əvəzinə amma məncə 6 yumurta yesəz ya da 150 qram ət yesəz ondan daha yaxşıdır. Təbii ki, yenə deyirəm, real qidalarda qalmağa və həmin miqdarları real qidalardan təmin etməyə daha çox üstünlük verin. Həmişə. Bu həm sizin tox hiss etməyiniz baxımından önəmlidir, həm də bədənin onu çəkməyi, əzələnin onu çəkməyi baxımından da önəmlidir. Həm də sizin sağlamlığınız üçün vacibdir. Protein tozlarında aşırı istifadəyə qaçmaq mütləq şəkildə qaraciyərdə və böyrəklərdə problem yaradacaq, onu sizə deyim. Ona görə aşırı istifadə etmədən gündə 1, maksimum 2 doza alaraq istifadə etmək çox normaldır. Okeydir mənim üçün, dəstəkləyirəm hətta bunu. Bu qədər bugünkü videomuz son sualına cavablandırdım. Hamınızı sevirəm. Həmişəki kimi sizi çoxlu öpürəm. Xahiş edirəm kanalıma abunə olun. 1000 abunə olacağım, mən inanıram sizə. Kanalıma abunə olmağı, Instagramdan məni izləməyi və videoma like qoymağı unutmayın. Hamınızı çox sevirəm. Bu arada əlavə suallarınız olsa, daha başqa məsələlərlə bağlı, idmanla bağlı təbii ki də başqa suallarınız olsa, Instagram DM-də mənə çata bilərsiniz. Oradan suallarınızı cevablaya bilərəm. Həmişə sizə kömək etməyə hazıram. Sizi sevirəm. Bay bay.